Dostlar, herkese salamlar, herkesin günü xeyirli, uğurlu olsun. Dostlar, kısa bir video çekeceğim. Yeni karar verdim. Demek dostlarımız komentariyalarda çok yazırlar ki, avtomobil tüstü verir, uqar verir içeri. Mən bu barədə video çekmişim. Düzdür, başqa-başqa video səhifələrdə, videolarımda sual verirlər. Amma mən yenə də bilirsiniz ki, cavablandırmağı xoşlayıram. Nə qədər mənə çox sual versələr, mən onu video formatda şəkil çəkib, cavablayıram ki, tam açıq şəkildə başa düşsünlər. Komentariyalarda yazanda biraz çətinlikləri olur, amma yazanda daha rahat olur, daha maraqlı. Dostlar, demək, avtomobil sual verirlər mənə ki, avtomobil yağ yiyir. Maşını naqruzkada sürəndə və ya maşında yükdə çox adam olanda naqruzkalı olur maşın və qaz abarodunu adam çox olanda maşında verəndə içərdən uqar iyisi vurur. Demək, ilk öncə avtomobili verin, yağ yemək səbəbini özünüz bilirsiniz də, motorun daxilində hər hansı problem var, yəni tam dəqiq mən deyə bilmərəm də, nədir də, kolçalar ola bilər və digər başqa bir şeylər ola bilər, onu motor açılandan sonra biləcək ki, motorun nə problemi var. O ki, qaldın yağ yeməklərin, deyirsiniz yağ yeyir, maşında, naqruzkada olanda və ya podyom qalxanda və adamlarla podyom qalxanda maşının içində adamlar varsa, yükü varsa maşının podyom qalxanda yağ yeyirsə, demək sizin maşınınız yağ yeyir. Yağda azalma varsa, arxadan belə deyək də, tüstü buraxırsa, demək sizin maşının yağ yeyir. Standart yük adamlar və yük olunda maşını podyomu qalxanda və ya düz yolda maşını qola-qola sürəndə belə şey tüstü vermirsə, uqar eləmirsə, demək yağ yemir. Əgər yağ yeyir, tüstü eləyirsə, demək bu maşında oca yağ yemək əlamətləri var. Sual verirlər ki, biz videolarda görmüşük, başqa adamların videolarında o ay nə bilim deyir, nəsə tükürsən, eləyirsən, yağ yemir, yevə hansı. Boş şeydir dostlar, motoruz yağ yeyirsə, hökmə şəkildə motor açılıb yığılmalıdır. Ay nə bilim, dərmanlar satırlar. Bu dərmanlar da satanlar 90%, 80% dərmanı satasını deyədir. Çünki bilir ki, siz onu motora tökəndən sonra və ya benzin baka tökəndən sonra onu qaytara bilməyəcəksiniz. Ona görə bu yola əl atırlar. Yəni, dostlar, o min cür şey satırlar, eləyirlər, onlara inanmayın. Hə, motorun xananın için yumağa dərman var. Yağ dəyişməmişdən qabaq tökürsünüz. Motorxana təmizləyən dərman var, amma belə bir şey yoxdur. Yəni, mən motor ustalarından soruşmuşam, tam əminliklə cavab verirəm ki, yağ yeməyin qarşısını almaq üçün heç bir dərman və ya ximikat yoxdur. İkinci söz deyirlər ki, uqar verirsə, yağ yer uqar verir. Dostlar, uqar verirsə, qulşitir arxa buferin altındadır. Afa, bu maşın hərəkət edir, buferin altında tüstü girir, tüstünün də havalandırma vasitəsindən salona girir. İstəyirsinizsə, yəni yağ yeyirsə, yağın qabağını ala bilmirsə, əziyyətsə, qulşitir vizə uzadın. Buferdən biraz aşağı və ya biraz buferdən qabağa çıxardın. Onda, belə deyir də, tüstü içəri verməyəcək. 90% qabağa alınacaq. İnşallah məndə də avtomobil yağ yeyir, yəni təbii ki 2 ildir burada sürülür, yağı vaxtında ola bilsin dəyişməmişəm və ya düzgün yağ seçimim olmayıb, və ya yağ dəyişənlər mənə aldadıblar. Qoşdiri inşallah növbəti videolarımı izləsəz, qoşdiri uzatmağı başa salacağım sizə. Qoşdiri uzatmağı başa salacağım və videosunu çəkəcəm, harada uzatacağım, necə uzatacağım, inşallah bu barədə gələcək videolarında video çəkəcəm. Heç bir şey dostlar, çox sağ olun, kanalıma abunə oldunuz, çox sağ olun ki, mənə izləyirsiniz. Daima sizdən dəstək gözləyirəm, xalqımdan dəstək gözləyirəm ki, kanalıma abunə olsunlar. Çox sağ olun, var olun dostlar.